Vətəndaş müraciətlərinin yerində araşdırılması, mövcud problemlərin operativ şəkildə öyrənilməsi və həlli istiqamətində görülən işlərin davamı olaraq Goranboy rayon icra hakimiyyətinin başçısı Məhərrəm Quliyev təsdiq olunmuş qəbul qrafikinə uyğun olaraq rayonun Hazrəhmətli kəndində vətəndaşların növbəti səhər qəbulunu keçirdi. Səhər qəbulda rayon hüquq mühafizə orqanlarının, idarə, müəssisə, təşkilat və xidmət sahələrinin rəhbərləri iştirak etdilər. Rayon rəhbəri çıxışında vətəndaşların müraciətlərinin əsaslıqla yanaşılmasının dövlət siyasətinin əsas istiqamətlərindən biri olduğunu vurğulayaraq, bu baxımdan yerli icra strukturlarının və aidiyyəti təşkilatlarının üzərinə mühüm vəzifələrin düşdüyünü qeyd etdi. Bildirdi ki, vətəndaşların problemlərinin vaxtında öyrənilməsi və aradan qaldırılması məqsədi ilə belə səhər qəbullar mütəmadi olaraq davam etdirilir və bu görüşlər insanların dövlət orqanlarına müraciət imkanlarının daha da genişləndirilməsinə xidmət edir. Hörmətli Hazrəhmətli kənd sakinləri, biz bugün sizinlə qrafik üzrə görüşə gəlmişik və bu görüşlərin keçirilməsi ölkəmizdə möhtərəm cənab prezident tərəfindən qarşıya qoyulan vəzifədə tapşırıldığı yerlərdə vətəndaş məmnunluğunun təmin olunması, insanların narahat edən problemlərin öyrənilməsi və həllinin təmin olunması məqsədi daşıyır və bugünkü görüşümüzdə rayonun bütün rəhbər şəxslər iştirak edir, hüquq mühafizə orqanlarının rəhbərləri və digər qurumların rəhbərləri iştirak edir. Hesab edirəm ki, həmişə olduğu kimi bizim bugünkü görüşümüz də çox səmimi və işgüzar şəraitdə keçəcək. Mən sizdən xahiş elədim ki, bizim problemimiz əsas su problemidir və mənim işlətdiyim Artizan 516 nömrəli Artizan bir ildir işləmirdi. Mən sizdən xahiş elədim və mənim xahişim nəzərə alındı. Artizanın bərpa olunubdur. Dedi ki, nasos gəlib bir turbaları qalır. Onu da hazırlasaq bizim bu su problemimiz həll olur. Bizdə 836 və 751 nömrəli Artizanların həqiqətən də artıq hamımıza bəllidir ki, su sistemi azalır. Yəni ki, sahələndə sonra bu Artizanlar bərpaya ehtiyac var. Düzdür, biraz zəif görürəm. Mən xahiş edərdim ki, küçənin işıqlanması. Bir də mənim oğluma bir iş verin, xahiş edirəm. Xahiş edirəm, imkan daxilində bizə 35 nəfərlik yataq dəstək, bağça ikincisində kömək edir. Hazırlık şəhidi Əlimin qardaşıyla bizə anamın toplamışıq bu günün toplamaq üstündə araçlandı, çıxarışlandı. 3 ildə artıq biz orada təngə biraz su yoxdur ki, onun başına metr sünür şey yoxdur ki, biz onu alaq suya orada nəyimizdir. Bizdə də su problemdir, suyunuz problemi. Artlarımız təmizləyənə bir belə verir. Bizdə göllər var idi. Həmin göllərdə su anbarı idi. Bütün kışı gəlirdi, o ağ su yığılırdı ora. Həmin suyla da sonra su anbarı kimi ondan istifadə edirdik. Generatorlarla da vurulurdu, sahələr sulanırdı. Demək kanalı Saro kəndinə bəri bizə keçdi. Bax, o kanal məsələsi ki var, müəllim. O kanal gəlir, 10 gün müddətində gəlir, qrafiklə verilir. 2 gündə o müəyyən yerlər var ki, məsələn, Göyünyandır, bizdə də Artizanımız yanıbdır, yolu uzaqdır ki, 8 saata, 10 saata mən yerimə su gəlir zaten. Onun hamısında əllə gidib gətirmək qeyri-mümkündür. Bizdə qəbirstanlığın yanında 751 nömrə Artizan Bizə imkan olsa bir dənə nasos kömək edərdiniz. Vətəndaşların qaldırdıqları məsələlər rayon icra hakimiyyətinin başçısı tərəfindən diqqətlə dinlənildi, bəzi müraciətlərlə bağlı yerində tapşırıq və tövsiyələr verildi. Əlavə araşdırma tələb edən məsələlər isə aidiyyəti qurumların rəhbərlərinə tapşırılaraq nəzarətə götürüldü. Məsul şəxslərə vətəndaşların qaldırdıqları məsələlərin operativ şəkildə araşdırılması, qanunvericiliyə uyğun tədbirlərin görülməsi və nəticə barədə müraciət edən şəxslərə məlumat verilməsi ilə bağlı konkret tapşırıqlar verildi. Sonda kənd sakinləri göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə minnətdarlıqlarını bildirərək, səhər qəbullarının keçirilməsinin vətəndaşların problemlərinin yerində öyrənilməsi və həlli baxımından mühüm əhəmiyyət kəsb etdiyini qeyd etdilər.